Bugün müstəqillik günüdür. İlk növbədə əziz Laçlılar sizi və bütün Azərbaycan xalqını müstəqillik günü münasibəti ilə təbrik edirəm. Bugün iki qat bayramdır. Çünki bugün Laçın şəhərinin sakinləri uzun fasilədən sonra öz doğma şəhərinə qayıdıblar. Və bu münasibətlə həm sizi, həm bütün Azərbaycan xalqını təbrik eləmək istəyirəm. Bu görüşü məhz 28 may tarixində təşkil etməyimizin böyük rəmzi mənası var. Bugün müstəqil Azərbaycan dövləti həm dünya miqyasında öz mövqelərini kifayət qədər möhkəmləndirib, eyni zamanda bugün müstəqil Azərbaycan dövləti istənilən nəticəni əldə etməyə qadir. Bugün Laçın şəhərinin yeni siması müstəqilimizin nə qədər güclü olmasını bir daha göstərir. Çünki cəmi 7-8 ay ərzində şəhərin böyük hissəsi tamamilə yenidən qurulub və sizin sərəncamınıza verilir. İlk 20 ailə artıq Laçında yerləşibdir dünəndən və iyun ayının sonuna qədər əlavə bir çox ailələr gələcək və beləliklə birinci mərhələdə Laçında 4000-ə yaxın, bəlkə də çox insan yaşayacaqdır.